Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əhməd Əhmədov 15 yaşı olanda daha bir cinayət hadisəsi törədib. Mətbuat az xəbər verir ki, Əhmədin 8 il əvvəl törətdiyi cinayət hadisəsi müxtəlif media orqanları tərəfindən yayımlanıb. Yayımlanan həmin xəbərlərdə Xətay rayon polis idarəsi əməkdaşları tərəfindən aparılan araşdırma zamanı hadisənin Əhməd Əhmədov tərəfindən törədilməsinin müəyyən edildiyi və həbs olunduğu yazılıb. İddialara görə xəbər bir müddət sonra saytlardan silinib. Qeyd edək ki, musavat.com hadisə ilə bağlı bir sıra detallar əldə edib. Belə ki, hadisə Xətay rayonu ərazisində baş verib. Əhməd Əhmədov onu meşəyə aparıb, öncə 5 barmaq ələ vurub, daha sonra isə bıçaqlayıb. 18 bıçaq zərbəsindən sonra həmin şəxs əlil qalıb və idmanla məşğul ola bilməyib.